Chicago, Amerika Birleşmiş Ştatlarının Illinois ştatında yerləşir. Şimali Amerikanın ən böyük maliyyə və nəqliyyat mərkəzidir. Chicago-nu küləklər şəhəri adlandırırlar. Bir neçə ailələr yaşayan balaca kəndlərdən ibarət olub. İnsan məskunlaşması burada əvvəllər olsa da, Chicago-nun tarixi 1833-cü ildən başlayır. Çoxlu sayda göydələn və hündür evlərin olduğu bu şəhərin müasir siması 1871-ci ildə baş vermiş faciəvi hadisənin, yəni yanğının sayəsində yaranıb. Yanğın nəticəsində əhalinin 3-də 1 hissəsi evini itirib. Bu da yerli hakimiyyətdən təcili olaraq problemin həllini tələb edirdi. Chicago-nun isə əvvəlki plan əsasında qurulması qeyri-praktik hesab olunduğundan şəhər tamamilə yeni konsepsiya üzrə rekonstruksiya edildi. Burada əsas ideya ərazini dərininə yox, hündürlüyünə yüksəltmək idi. Beləliklə də Michigan gölünün sahilində bir-birinin ardınca binalar tikilməyə başladı. Wills Tower. Bu binadan isə Chicago-nun möhtəşəm mənzərəsini seyr etmək mümkündür. Bir neçə teatr, kino və əyləncə mərkəzi isə Chicago-da asudə vaxtın səmərəli keçməsinə maksimum yardımcı ola bilər. Chicago-da məşhur həmin yanğından isə bir bina xatirə olaraq qalıb. Xatirə qalan bu bina isə bu cür cansız rəng çalarına malikdir. Chicago çayında müxtəlif gəmilər su gəzintisinə çıxmaq imkan verir. Çayda gəzintidən sonra isə şəhərin böyük parkı, Millenniumda gəzintini davam etdirmək olar. Məşhur yazıçı Ernest Hemingway-in evi indi muzeydir. Bütün əşyaları, hətta əsərlərini yazdığı bu çap maşını. Təbii ki, bunları görmək çox maraqlıdır. Məktəb uşaqları üçün xüsusi mərkəz isə elmi əyləncə formasında uşaqlara çatdırır. Yəni, ən tənbəl uşaq belə bu yolla elmli, savadlı olur. Savad, elm, təhsil Chicago-nun inkişaf tempini müəyyən edir. Bunun üçün şəhər, onun rəhbərliyi, sadə əhali daim işləyirlər. Həmin insanlar üçün isə günün sonunda Chicago gecələri yorğunluğu aradan qaldırmağa kömək edir.